Bugün kafelerin aralarını fuqalayacağım. Bu geçen videomda gösterdiğim hamamdır. Kafelerimiz hamısı vurulub. Kafelerin ölçüsü 90 santinin 1 metr 80, 80 santinin 1 metr 60 santiya. Vannamızı da ustanovka eləmişik. Vannanın böyürleri də vurulub. Bu kafeler kleye vurulub. Bu kafelin arkasında magnet olacaq 4 tane. Çünkü bizde vannada ortadadır. Su ortadan axır deyə. Kanalizasiya ortada olduğuna görə bizdə bu kafel mütləq çıxmalıdır. Biz bunu magnetə vurandan sonra bu araları silikonla dolduracağıq. Ki lazım olan vaxtı bıçaqla kəsib, kafeli çıxardıb, təmir eləyib, sifonları sonra yeniden yerinə qoya bilərik. Kafelleri fuqalamaq üçün mən bu fuqalardan istifadə edəcəm. Məndə bu vanna otağı çementli fuqadır. İki rəngdir. Ağ, bir də qara. Belə şüpatellərdən istifadə edəcəm. Rezin şüpatellərdir. Mapei firmasınındır, İtalyanın. Bu bizim iki komponentli epoksidkadır. Bununla digər hamamlar, bu hamamın polu, bütün koridor, kuxna, gardırobların polu olacaq. Bir də balkon. Fuqanı hazırlamaq için bize ilk önce təmiz vedrə, təmiz su, bir vedrə də təmiz su maçalkaya yumaq için balaca maçalka, yekə maçalka, mikser, bir də şüpatel. Bunlar lazımdır. Deməli bu fuqaları hazırlamaq için həmişə arxasında instruksiyanı oxumaq lazımdır. Çünkü hazırlanma qaydasını oxumaq lazımdır. Çünkü birinci dəfə qatışdırırsan, ondan sonra 2-3 dəqiqə saxlamaq lazımdır. Ondan sonra təkrar qarışdırmaq lazımdır ki, bütün sət hamısı tərkib, hamısı eyni rəngdə olsun. Çünkü quruyandan sonra ləkələr əmələ gəlir. Ləkələrin əmələ gəlməməsi üçün mütləq arxasında necə yazılıb, elə demək lazımdır. Mən həmişə elə istifadə edirəm. Bu aralarımızı biz fuqa vurmayacaq. Bu aralarımız bizim silikon fuqalardan olacaq, zaterkalayacaq, fuqalayacaq. Çünki bu kolon bizdə, bir də bu konsol alçıpandan olduğuna görə, bina da təzə tikilmiş bina olduğuna görə çökmə verir. Yəni bu 5 il 10 il ərzində çökmə mütləq olur. Ona görə həmişə bu küncələrdə çatlar əmələ gəlir. Hamam otağında, vanna otağında, duş kabinada bu çatların olmağı heç de yaxşı deyil. Çünki bir müddət sonra aradan kif verir. Rəngin dəyişir. Fuqalar ola bilər növbəti otağa suda keçirdə bilər. Bizdə düzdür bu bütün divarlarımız hamısını biz qidrəzəliyyəçi eləmişik. Bütün künclərimizə də rezin lentalar vurmuşuq. Eni 10 santı, uzunluğu da divardan yerə qədər. Bütün künclərimiz, bütün künclər, bütün vertikal, bütün horizontal künclər hamısı bizdə rezin lentlərdən yapışdırılıb. İndi mən hazırlayacağım. İnşallah başlayacağım zaterkalamağa. Sonra rezultata baxarıq. Deməli bir dəfə qatışdırdım. İndi 2-3 dəqiqə ara verib bir də qatışdıracağım. Ondan sonra rasını istifadə edə bilərik. İkinci dəfədə də qatışdırdıq. Eyni tərkibli fuqa alındı. İndi çalışacağım. Sizə göstərim. Yani fuqalamaq çətin bir şey deyil, çətin bir iş deyil.
Yani fuga çok sulu da olmalı değil, çok kuru da olmalı değil. Çok kuru olanda araları yaxşı dolmur, çok sulu olanda da akır. Bu şpatellerin özelliği bu hissənin, bu iti hissənin fuqanı yaxşı götürməsidir. Yəni bundan sonra kafelin üstünde demək olar ki fuqa kalmır. Ondan sonra kafeli yumaq da, şovları yumaq da çox asandır. Künzləri fuqa vurmayacağım. Çünkü künzlər bizde silikon olacak. Ona göre quruyandan sonra künzləri temizleyeceğim ki sonra problem yaratmasın. Yani prinsip belədir. Şimdi ben bu divarı fuqalayıp hazır vəziyyəti size göstereceğim. Çalışmak lazımdır, maksimum şovların arası fugayla dolsun. Çünkü eğer zayıf dolursa bir müddet geçenden sonra tökülmeye başlayır. Ya çatlar hemen gelir. Bu da ki işin keyfiyyatını öldürür. Ona göre işimiz keyfiyyatlı olmak için maksimum derecede araları doldurmalıyız. Bu künzlerimizi harda 45 derece var. Bunları ben sonra epoksi zatirkan edeceğim. Çat vermesin. Sement zatirkan edemiyorlar olar ama işin keyfiyyatı çıkması için ben ikinci variantı seçerim. Düzdür, biraz çetin işti. İki komponentli epoksi zatirkan işlemek. İnşallah onu da çekip göstereceğim. Yani biz burada Ukrayna'da epoksi zetirka çok istifade edelim. Demek olarak her obyekta epoksi zetirka istifade edelim.
hazırda göstermek isterdim. Deməli araları doldurmuşum fuqayla. O biri divarları fuqalayana qədər bu biraz quruyacaq, ondan sonra rahatsızını uya bilər. Məndə şovlar balaca olduğuna görə mən burada rezin şüpatel istifadə eləməyəcəm. Bir növ, bir çox ustalar kabel kəsib, sonra araların düzəldirlər. Ən yaxşı variantdır, amma məndə araları 1.5 mm olduğuna görə məndə ona ehtiyac yoxdur. Deməli, bütün divarlarımızı, ağ kafelərimizi fuqaladıq. Bu Tülkan hesabına biz bu kafeləri əslində qanda heç yumağa da ehtiyac yoxdur. Özünüz görürsünüz. Kafelər necə təmizdir. Ancaq şovların bərabər olması üçün mütləq yumalıdır. Kafelimizi də yumaq üçün adi maçalqadan istifadə edirik, bir də təmiz su. Ən əsas maçalqadan qəşəyi yuyub, suyun qəşəyi sımaq lazım. Ondan sonra araları kafe arda fuga var. Qəşəcəni yumaq lazımdır. Çalışıb həmişə saat əqrəbi istiqaməti və ya əksinə silmək lazımdır. Heç vaxt paralel silmək lazım deyil, çünki maçalka aralarına girib bəzi yerlərdə çıxardır fuqaları. Sildikcə də baxırıq aralarına. Ola bilir, haradasa bir balaca çala əmələ gəlir. Onları düzəltmək lazımdır mütləq. Yaxından göstərmək istəyirəm. Deməli, maçalkamızı yuyub çıxmışıq. Maçalkanı çox sıxmaq da lazım deyil. Nəticə göz qabağında.